Bərdədə qusar üsulla spirtli içki istehsal edən şəxslər saxlanılıb. Dövlət Vergi Xidməti ötən ilin iyun-iyul aylarında Xəqani Cəfərov və Tapdıq Həsənovun mənzillərinə məhkəmə qərarları əsasında baxış keçirib. Onların qusar üsulla spirtli içkilərin istehsalı ilə məşğul olması faktı öz təsdiqini tapıb. Barələrində ilkin istintaqın aparılmasına baxmayaraq, məlum olub ki, hələ də saxta spirtli içki istehsal edirlər. Xəqani Cəfərovun evində qusar üsulla hazırlanmış 10 ədəd Aksis markası olmayan, 6 ədəd saxta Aksis markalı alkoqollu içki, 488 ədəd saxta Aksis markası və istifadə üçün nəzərdə tutulan çoxlu sayda butulka aşkarlanıb. Tapdıq Həsənovun evində keçirilmiş tədbir zamanı da xeyli sayda Aksis markası olmayan, o cümlədən saxta Aksis markalı, xarici ölkələrin Aksis markası ilə markalanmış alkoqollu içkilər və butulkalar götürülüb. Faktlar protokollaşdırılıb, vergi cinayətlərinin ibtidai araşdırılması baş idarəsində istintaq materiallarına əlavə edilib. İsmiti tökürəm bu içinə. Yarısını da su çekire, kuşnaklarından da, kuşnaklarından da. Bunu böyle ki, tutanı doldurduk, o ağzı geldi. Aha, doldurursunuz. He, doldurduk. Bunu da kesirdik başına, içli suya salıp. Yani bilirsiniz. İçli suya salıp, bunu eridirik, yapışır bura. Yani suya salanda eridir. He, suya salanda özü eriyir. Boşuz böyle. Artıq istifadəyə yararlıdır. Hə, artıq istifadəyə yararlıdır. Dövlət Vergi Xidməti vətəndaşlara müraciət edərək bildirir ki, saxta məhsulların istifadəsi insan orqanizmi üçün ciddi təhlükə yaradır və belə hallarla rastlaşdıqları, qusar üsulla spirtli içkilər hazırlayıb satan şəxslər barədə hər hansı məlumata malik olduqları təqdirdə Dövlət Vergi Xidmətinin 195-1 çağrı mərkəzinə və yerli vergi orqanlarına məlumat verə bilərlər.